Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Aziz mühterem Müslümanlar, bu son vaxtlar soruşan suallardan da biri Ramazan ayının ne vaxt girmesi meselesidir. Ve doğrudan da her il bu sual tekrarlanır, soruşulur ve insanlar istiyor ki ihtilaf olmasın. İbadetler rahat yerinde geçsin, ortada qanqarasılıq, kin-küdürət olmadan ve biz de tələbə olarak, dəvətçi olarak daima çalışmışıq ki, insanları bir rəy ətrafında toplayaq, lakin bu mümkün olmayıb. Çünkü qədimdən bəri olan bir ihtilaf vardır ki, elm əhli daima bu məsələdə ayrı fikirlərdə olmuşdular. Belə ki, alimler ihtilaf etmişler ki, bir bölgədə ayın görsənməsi bütün müsəlman ölkələrinə, xalqlarına yetərlidir, yoxsa yox. Cumhur alimleri Hənbəli olarak, Hənəfi olarak ve Maliki olarak bu rəydə dilər ki, bir yerde görünmesi bütün müsəlman xalqlarına yetər. Lakin İmam Şafii başka fərqli bir görüşdədir ki, her bölgə öz gördüyü ayla kifayetlenir. Ve burada da İmam Şafii'nin çok mühkəm bir dəlili var ki, İbn Abbasla Kureyb hədisidir ki, Şamdan gələn Kureyb ile İbn Abbasın arasında olan diyalog çoxlarınıza bəlli olan bir hədisdir. Lakin bu cumhurun rəyi özlüyündə də bir diqqətinizi çəkmək istədiyim bir önəm var. Meridian məsələsi. Yəni onlar deyəndə ki, bir bölgədə görünməsi digər xalqlara kifayət edir. Onda nəzərdə tutulan eyni meridian üzərində olan ölkələrdir ki, yəni ayın görsənib batması onların ölkələrində hamısında eyni vaxtda baş verir. Və hamısının da bu rəyi götürənləri, hər iki tərəfin hamısının söykəndikləri dəlil Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bu hədisidir ki, ayı görəndə tutun, ayı görəndə bayram edin. Burası belə və həmçinin də bir şeydə nəzərinizə çatdırım ki, təqvimlə Ramazan ayının girməsini bəlli etmək doğru deyil. Yəni təqvimlə, riyazi hesablamalarla, astronomi hesablamalarla bunu təyin etmək bu da doğru deyil. Çünki şəriətimiz ayın daxil olmasında hilalın görünməsini meyyar seçmişdir. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem başqa bir hədisdə də buyurur ki, insanların oruç tutduğu gün oruc, tutduğunuz gün, bayram etdikləri isə bayram etdiyi gününüzdür. Bu hədis də ondan dolayı deyilmişdir ki, əgər ay görünməzsə, arada ixtilaf olarsa falan, çoxluqla getmək, əhalinin çoxuna tabi olmaq lazımdır. Burası da belə. Və başqa bir toxunacağım məsələ də odur ki, arada düşən ixtilaf və qanqaracılıq. Böyük alimlərdən olan, devrimizin mühəddislərindən olan Şeyx Məşhur Həsən Əli Səlmənin çox maraqlı bir sözü var. Buyurur ki, alimlərin ixtilafı ağıllarda olur, cahillərin ixtilafı isə qəlblərində olur. Yəni, alimlər ağılla, fəhimlə, anlamla ixtilaf edirlər. Məsələlərə yanaşmaqla, cahillər isə qəlblərindəki kinlə, küdurətlə, həsədlə, pağıllıqla və yaxud da təəssübkeşlik, təqlid və yaxud da kör-körənə inatkarlıqla. Və buyurur ki, insanların ağılla ixtilafı onların elmə və alimliyə yaxın olmağını göstərir. Və insanların qəlblə ixtilaf etmələri, yəni bir-birinə kin-küdurət bəsləmələri onların cahilliyə daha yaxın olmağını göstərir. Və mən də bütün müsəlman dostlarıma, qardaşlarıma, bazılarıma, həmvətənlərimə hamıya tövsiyə edirəm ki, kim hansı rəylə gedir, geçsə də yetər ki, bir-birinə qarşı buğz etməsinlər, kim bəsləməsinlər, nifrət göstərməsinlər və yaxud da biri digər tərəfə sən başqa firqədənsən, sən başqa ölkə ilə gedirsən, sən başqa cəmaatla gedirsən deyə iftiralar atmasın. Kim hansı rəylə gedir, geçsin, üzərimizə düşən bir-birimizə qarşı xoş münasibət göstərmək, dua etmək, Allah qəbul eləsin demək və s. Bu kimi xoş sözlərlə bir-birimizi yola vermək. Demək, müsəlmanlar birliyi qorumaq, cəmaatı qorumaq Ramazanın bir gün tez, bir gün tez olmasından daha önəmli və daha əhəmiyyətlidir. Və məncə ilk öncədən hamınıza dua edib deyirəm ki, Allah Taala bizi Ramazana yetişdirsin və Ramazan ayının gündüzlərin oruç tutub gecələrin namaz qılmağa bizləri müyəssər etsin və uca Allahdan istəyirəm ki, bu dərdi bəlanı tezliklə üzərimizdən aparsın və bunu biz üçün afiyətlə, əmnamanlıqla, sülhlə və bol-bol ruzu bərəkətlə əvəz etsin. Uca Allahdan istəyirəm ki, Ramazanı məscidlərdə keçirməkdə
bizlərə yardımcı olsun və gözəl, bol ruzilər ətrafında iftar süfrələri qurmağı da Uca Allah Taala bizlərə nəsib etsin və ən doğrusunu Allah bilir və əxru dəvanə ənilhamdülillahi rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməyin.